2021-i yaşayınca 2020-yə şüshrədəcək. Xəstəlik yenə yüngülləşərsə təşərrü baş qaldıracaq. Dalğalar ard-arda arda ola bilər. Karantin, karantin davamçı ola bilər. Vaksin vurular vurulmaz başqa xəstəliklər meydana gələ bilər. Daha da qorxulu və həyəcanlı il olmağı gözlənilir. Müharibə ruslar, türkələr, ermənilər və biz azərlərin arasında təkrar başlaya bilər. Başqa ölkələrdə yetər qədər mitinqlər gözlənilir. Ölkənizdə bir neçə vəzifəllər vəzifəsindən azad olunacaq. Gözləmədiyimiz, çox sevdiyimiz məşhur insanlar dünyasını dəyişəcək. Yəni tanınmış insanların ölüm sayı çox ola bilər. Problemlər o qədər artacaq ki, intihar halları da məs buna görə çoxalacaq. Trump ölə bilər. Joe Biden müharibəni yenidən qızışdıra bilər. Bu virus dünya ədə milyonlarla insanı kaspflığa sürüşdürəcək. Bolluq və qıtlıq bərabər olacaq. Hava durumunda qeyri-adi dəyişilmələr olacaq. Yaş planetlərlə bağlı səmada əksər görüntülər görə bilərik qəribə hadisələr çox baş verəcək. Müslüman ölkəsinə yaxın bir ölkədə yadda qalan böyük bir hadisə baş verəcək. Ya bu insanlarla bağlı olacaq, ya da təbii fəlakətlər. Bu il WhatsApp-da canlı yayım açmaq mümkün ola bilər. Yenə də hər şeyin doğrusunu Allah bilir. Bu qədər.